Bu oyun oyuncaq deyil, zarafat yeri deyil. Bir məsələni də çatdıraq, bizdən də soruşurlar. Deyirlər ki, deyək ki, SMS gəldi, 2 saat vaxtımız var. 10-10 dəqiqəsini indi, 15 dəqiqəsini, sonra yarım saatini, sonra bu formada istifadə edə bilərimi? Xeyr. Məlumatın gəldiyi andan, mesajın gəldiyi andan 2 saat hesablanır. Vaxt gedir. Nə çatdırdınız, çatdırdınız. Məqsəd insanlara belə vaxt darlığı yaşatmaq deyil. Məqsəd bu bəladan tez qurtarmağı təmin etmək üçün insanların ünsiyyətini azaltmaqdır. Ara küçələrdə vəziyyət nə yerdədir? Çünki əsas küçələrdə polis nəzarəti var deyə gözə görünmürlər. Arxa küçələrdə görüş yeri təyin edirlər. Baxaq, arxa küçələrdə nələr baş verir? Məlum pandemiya ilə bağlı tətbiq edilən xüsusi karantin rejim qaydaları şəhərin mərkəzində olduğu kimi kənar və ətraf yaşayış məntəqələrində də icra edilir. Amma mərkəzdən fərqli olaraq ətraf rayonlarda fərdi evlərin, dalan və ara küçələrin çoxluğu bu qaydaların pozulması üçün əlverişli şərait yaradır. Bu amili nəzərə alan hüquq mühafizə orqanları belə ərazilərə nəzarəti daha da gücləndirib. Vəziyyəti yerində araşdırmaq üçün Binəqədi rayon polis idarəsinin əməkdaşları ilə ərazilərdə olduq. Türkiyədə də yəni bilmirdim, SMS vasitəsini bilmirdim. Türkiyədə SMS deyə bir şey yox, haberlere ben bakıram, Türkiyədə SMS deyə bir şey yox. İlk olarak vətəndaşlara bu barədə xəbərdarlıq elan olundu, lakin həmin qaydaları əməl etməyən, qərəzli şəkildə və qəsdən hərəkətin davam etdirənlərə qarşı əlbəttə tərəfimizdən inzibati tənbih tədbirləri həyata keçirilir. Polis naryadları, piyada və nəqliyyat vasitələrinin köməyi ilə bu küçələrdə fasiləsiz xidmət aparılsa da, qapıdan çıxan, yolda dayanan, küçəyə boylanan insanlar hələ də gözə dəyir. Siz küçədə sərbəst gəzməyiniz üçün icazə almışsınız ki, elektron və ya küçədə? Vətəndaşı yoxladıq, hal-hazırda yani, vətəndaşın icazəsi olmadan çölə çıxıbdı, küçəyə çıxıbdı. Yoxlanıldı, sistemdə elektron qaydada heç bir icazəsi olmadığı üçün İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsinə əsasən karantin rejim qaydalarını pozduğu üçün protokol tərtib olunacaqdır. Ara küçələrdə, məhəllə daxili yollarda icazəsiz nəqliyyat vasitələrinin idarə olunması kimi halların qarşısının alınması üçün də yol patrol xidməti naryadları nəzarət tədbirlərini davam etdirir. Bəzən olur ki, bizdə sürücünün arayışı olur, yandakı sərnişinlərin arayışı olmur, belə hallara rast gəlinir. Sərnişin daşıma qaydalarına bağlı bəli, olur. Arada olur elə bir qayda pozuntuları, bəzən olur ki, 3 nəfər, 4 nəfər, 5 nəfər sərnişin daşıma qaydasını pozurlar, belə bir hallar başlayanlar. Hüquq mühafizə orqanları təkcə ayrılan naryadlarla deyil, eyni zamanda müşahidə kameraları vasitəsilə də nəzarəti həyata keçirir.